Sancaq Online kanalını izləyirsiniz. Ən son yenilikləri qaçırmamaq üçün kanalımıza abunə olun, videonu bəyənin və bildiriş butonunu aktiv edin. İndi isə keçək növbəti xəbərimizə. Müğənni Kəmalə Günəşli əməliyyatdan sonra ilk dəfə gözəllik salonundan canlı açıb. O, saç və makyaj üçün salonda hazırlıq görərkən izləyicilərlə söhbət edib və özünü yaxşı hiss etdiyini bildirib. Kəmalənin yeni görüntüləri sosial şəbəkələrdə viral olub. Həmin görüntüləri təqdim edirik. Bir ustaxımızı işim gördü. Şükür. Şifanerim gəldi. Şükür, şükür. Gözdə şoxlan kravatları da gələcək. Əsas sizdə nə idi o belə obşu söktü? Aboy, Aboyada var idi, onlar işlər. tox çəkdiniz, səzlər, yoxsa həmən Toxu çəkmişdik. çəkmişdiniz. 5-6 ildən qabaq eləmişdim axı. Batmaq nədir? Hər şeyində dalı ilə də qaçıram, basmır. Tikindi, oraya, buraya. Ya yoldaşım ikimiz də, yəni. Onun heç dili yoxdur da. Ağız var, dili yoxdur. Əsəbləşirəm ki, nə deyirlər, şap çıxardır. Yerə də olmur axı. Sənətə çox şeydir. Deyirəm ki, düzgün hərəkət eləmirsən axı. Deyir, Allah'dır. İçidən ustayla, hər usta bir ayrı-ayrı qiymətlidir və var-var. Ustaları qovdum, başını usta olmuş. Bilirəm, 3 gün bizi saxlatdırdı, indi gələcəm. Zaten da vermişik. Sən? Axır ki, açdı telefonu. Hə, açdı. Başqası yollandı. O gəlmədi. Haradasa iş götürüyor. Başqası gəldi, başımıza bir oynaşdı. Gün işlədi, gün belə qalmalı, salaq. Demə, başqa yerdə iş götürür. İdarə edir. İdarə edir. Oyun oyuncaq oynadır, başa düşürsən. Belə yox, belə də. Dünənlərim oturub zırxazır ağlamışam. Sabit dedim, başın qarabdır sən. Deyirəm ki, bu bir damcı yer qabdı, onu sıxaqlamağın adı yoxdur axı, mən niyə ağlamım? Nə onu indi düzətsin, geçsin, nə də ki, sabah deyir, şəhər gəlməyəcəm, yorulmuşam, dincələcəm. Yalan deyir, haradasa iş götürür. Məcbur işləyməlidir. Stalan taktikalardır. İki yerdə iş götürür, gah ora gedir, bura deyib bu qurmalıdır, ora deyir o qurmalıdır. Yalanla, vaxt öldürür. İşin görür orada. Mən də ustalarla dalaşdım. Başımı olmamışdı. Dedim, işimlə 2 gün. Mən də vermirdim. Dedim, nə danışmışıq odur. Başlarını oynamışıq. Dedim, 2 gün işi bitirib təhvil verməsən şikayət edəcəm səni. 2 gün öyle. 2 günə işi bitirdi, səhərdə nə vaxt getdi, nə tər getdi, xəbərim oldu. Görsən, hə. Görək, onlar qorxursasan. Bunu soruyor, arvad görmüşsən, görə bilsən də. Hər də gələn bir danışmışıq da, bu qədərini, düzdür. Deyirəm, material deyək ki, ayrıca gedirik.